Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bəli, sən oğlu. Malizadə Kənan Natasiyan. Mənim oğlum hal-hazırda bu dəqiqə 13 sarıcılar seçmə məsələsində cəza çəkir. Mən bir 10 dəqiqə olar ki, mənə məlumat verdilər ki, mənim oğlumu bu dəqiqə öldürürlər orada. 3 gündür rəis dəyişib orada. Dünən uşağı mənə özü zəng vurur ki, atı tıza rəis gəlir, mənə çağırıb, deyir ki, səni püsküne qoyduracam, səni belə-belə yüzdənəqləri çağırtıracam, sənin başı var, mən belə-belə hərəkətlər yaratdıracam səni. Dünən uşağı mənə özü zəng vurur, mənə indi bu dəqiqədə zəng vurublar ki, uşağı öldürürlər bu dəqiqə, rəis uşağı öldürür, imin rəis özü. Keçirdiblər vaxtdan özü uşağı öldürürlər. Bu dövlətin yiyəsi var da, bizim prezidentimiz var, buna bir son qoysun da, bu dəqiqə mənim uşağımı öldürsünlər, püsküne qoysunlar. Onu xəstə vəziyyətdə mən ne edirəm onu? Nəyə görə mən? Hansı əsasla mənim uşağımı bu öldürür də? Nəyə görə? Bunun ixtiyarı var. Buna kim ixtiyar verir ki? Bunun uşağı özü deyib, bu günlərdə öldürürlər uşağı. Mənə bu bir dəqiqə zəng edir, öldürürlər mənim uşağımı. Buna bir son qoyulsun da. Bu bir dövlətin yiyəsi var da, bizim prezidentimiz var. Xahiş edirəm bunun haqqında tədbir görürsün. Mən də əks tədbirdən buna ölçü götürülməsə, mən ailəmi, uşağımı götürüb keçirəm İrana, oradan da Ermənistana keçəcəm. Mən Azərbaycan vətəndaşlığını imtina eləyəcəm. Buna son qoyulsun.